hayvat toktaklık veriyordu. Beni cel elle cel cel. Ayy vurdum. Geldi la bana. Selam başla. Yorulmuyor siz. Kardeş oğlum işin hemen hadi. Hiksat. Ev doğuyor. Ev doğuyor. Maşallah dubleks doğuptu. Allah bir bize çok görme. Ulan ne dubleksi? Hanım doğuyor bana ha? Ayy vay. Allah mübarek eylesin. Geç şurada. Haya. Uşağın başı gelip çıkıp bu hanım doğuyor. Gelin götür. Ulan be, yüzük neye bakırsın? Hanımı da bak, doğru götürün bak bunu. Namahremdir biz aldayanlar. Olmasa sana bir de kevini okuyak namahremdir. Ulan gel götür. Kardeş oğlu güzelce daha büyüdensiz özlüğe teşrif getirsiniz. Söyde var, hayvat olacağım bir mehle göğe. Eyvah! Bu mehle hiç namiz ettikten ben buna gücüm çarpma. Yavaş yavaş uşak gel. Ay! Mensebet olsa işaret et. Mindir, mindir, götürün. 1, 2, 3 diye tam bağlı. 1, 2, 3. Ayy! 1, 2, 3. Ayy! Uşak zeybe mevzulay, götü olan nemlisi sen. Ben batım, güzel şey daha. Bir dakika gene bir de sana şayet. Ey bayağı. Ulan be, apay mısın ben? Ey bayağı. Ayağım. Kardeşim. Ay bak, mübarek. Kardeş oğlu güzel gel ha, sizin bu vesilece brankart iş vermesiniz zahmurasız barberi gelin. Allah gördüğüm seni toyda da havay belettirdim, ye yetmedi. Namiz ettikte de gücüm çatmadı, değil mi maaşlar yakındı. Özünü ayam ayam geç gide. Ey vay, bana bu yetimin eliyim. Çok sağ olun. Rolik bakcığım. Emel müvaffakiyet anınız değil mi? Bəli, refundi. Refundi, çok sağ bakcığım. Korkucu salimdi daha. Ne yekəlikdədir? Bu boyda. O boyda uşağı mən neyniyəm başıma dolanım axı. Daha yəsdi daha hətmən, daha yəsdi. Qardaş, nə uşağım müştəriyatdan çıxır. Müştəyahdan çıxırsan baba, hanım oyda uşaq gəlibdi, bak tez ol. Nicəhən qalmaşın? Gedir, uşasan uşağın üstü ləzadır la, hamı yadır. Yaxşı, ah, vah, bu iyidən il adamı yəyə qal. Gəl, am, hələ əlimi yox. Çekilin diyorum, bu da sizin enamınız. Allah mübarek eylesin. Enamınız, kurban kesim. Allah size de kismet. Bəli, biləxərə hər nə müsibətin ənidi, uşaqlar dünyaya gəldi. Birinin adı Məmməd və birinin də adı Nemət.
Amma əzizləri mütəəssifanə ya xoşbəxtanə biraz tərsə məlləq edilər. Nimət yəcəkdi, Məmməd... Xulasəçi Məmməd fəqət xurucudu. Cedaq-cıraq nə işlər gəlir bunların başına? Ulan be bunun dalı qaba hanısın? Hatəyə bir dalı qaba. Ulan o enamı gəti bu ya. Gəti bu ya. Canım hayvan, ben buraya zahmet çekmişim axı. Deyem çeşi yapışıklı olmayaydılar. Mən oxşağın götürüp apayaydık, sen oxşağın çiçikiydi, koyaydık, kalaydı buydu. Vallahi düz işte bu iş. Yine mən oxşağın da koruq kala burada, sen oxşağın da. Kişi bunlara bir daha iğne istir, bunların hardan sütün getireceğim ben. İstemirim mi? Sen oxşaya da iğne istin, benim çene bize de çöğeyle doyar. Gel şu kutuyu koy buna sahip çıksın da, gel koy çık gidip ki, derdi sen aktarma. Ben şu an 45 bin 500 lira. Kaç, kaç, kaç. Kimdi? Ay madem aca. Hanım. Gel. Ay kişi ne olup de? Allah bize bir tane oğlan getirip amılım atış. Anne. Uşak de. Çoş kız olaydı. Baba ne fark edin? Biz bebeğe anlaştık uşak olsun olmadı. Bize bir tane müftesi getirip de köyler bizi. Allah'a çok şükür. Git. Baba işte çağ okuyuk da. Ay kişi ne çağ okuyorsan onu azattı baba. O ders okuyor ahı. Allah sen bize yetirmiş. Sen Allah bize yetirmiş. Bak. Orada bize tebeşir. Oha. Adam balasıdı ya. Ay balasıdı. Yok. Bu hizli gözler. Gözlerine mali yiyeli. Kalsın hele sen. Ne na şu çüylü reyse ona göre da o daim bağlıydı. Neçin duşağın olmuydu. Öp koy anlamın üstüne da. Günah duşaktı. Yok ben bunu istemiyorum. Oğul evimiz hayade. Bilmiyor haydan cendişik. Baba yalancı bizim evimiz oradaydı. Yok babam evimiz yoktu. Çöpüz. Baba bizim evimiz oldu baba oradaydı. Baba neydi yığ evi. Mehmet ben bu mamağı söyledim. Öz mamağımızı söyleyinle. Öyle baba da olsaydı bu söyledi. O bizi bizzat da. Hanım böyle de evlerine tanıdır. Kötü bulağı cedak ile hanım koyarım lan. Sen o bizim cedak, sen o bizim cedak. Oh, mutfağın sen de buradı. Yo bu ya değerli. Baba buradı yalan. Baba bu ya değerli. Buradı baba. Baba bu ya değerli. Atacık. Bari. Ay hanım çok lazım getirin. Çok ziyan tabi lazım. Bir de. Səncan yoldaşlarım seriyalımızın əvvəl qismətində qutuldu. Deməliyəm biləcə gəlmişik ispanseri bərnamə TP Holding. Adəm ahənizat dəyəri ha budur TP Holding. Sən də özün yaylanma kət olacaq bir. Hətmən baxın, dərdə dəyən təbliqdir. Əyləş ay məndis. Yallah. Ay məndis, sizin işinizin biri eşittim ki, zıt pulu vızı tərəfi necə? Bəli. Nəcüydü o cəriya? Biz eləyə bilirik ki, bu nöqtədə, bu məkandan dünya hər yerinə bedunin ki, zaman mühüm ola biləmizə pul intiqal verir. Məkan necə? Məsələn, tərəf Afrika da, buna bırakır. Heç olma məkan mühüm deyə biləmizə, hər ləsə hansı. Gecə dövdü istəsə, bundan Afrika pul bırakır. Ləsə bırakır. Yaxçı. Sonra bir daha da işiniz vardı ki burada bayağı gördüm. Onunla bəhs edirəm. Tərəf ki hər quşu ilə belirli dıngı pulu vuracaq. Bəli, bəli. O nə mənə? Bu məcmuamızda xəridi bunu şəhər sayı dizitalı olunur. Hər ləxsə, hər kəs ki bu işlərdə ərziləri olsa, gətirəcəklər burada. Ya bizdən alırlar, ya bizdən satırlar. O dəqiqə bu var. Yəni sərrafı kimi mizası sərrafı dizitalı. Bəli, ərzi dizitalı. Ərzi dizitalı da mən büyürəm ki, dünyanın hər nöqtəsində mötəbərdir. O sərrafiya dünyada və hər yerdə mötəbərdir. O bir ərzimi dolar pulu var. Dəqiqə. Bir də orada o şey daha var, dəst qafar səsi ilə belədir o. Bitcoin, hə, o mən qalmadan. Yox, o dəst qafardan söhbət eləməyiz. Dəst qafalar dolar qeyri qanunudur. Bəli məsələlər çoxdur, hərarətlər çoxdur və səslər çoxdur. O dəst qafalar bundan qeyri qanunudur. Və neyini yapın? Ən istiyaq istixraz qismətinə vardı olaq. Biz gələcəm, Rig, dəst qafı Rig, Rig mininga vardı olaq. Rig adıdır da. Rig adıdır.
kartograf işinə qarşıda bu faktor rəsmi ilə və qarantı iləndir. Kolu dəstəqan indi. Səsi var. Xeyr. Yəni mən evə qov, dükanda qov, axşamacan. Axşama saqqaçuq qeyb odur. Bəli, o da odur. Bəlkə məsrəfi nə? 3 amper, 4 amper. Yəxcəldən az. Azdır, bəli. Yerdə çox az tutur. Çox balaca bir qismət. Sən ya bunu deyib, biz neçə qoyacaq, necə götürürük? Əyalən deyə bilməsə, məsələn 250 milyon sərmayə düzarət olunsa, ayda 35 milyon ilə 40 milyon bu dəqiqə də əlavə. Yəni 5-6 ayda pulunu çıxarır. Əyir, əyir. Çox qəşər. Özü də hava istəsən, hava istəsən o dərsət qoyur. Aa, bunların şirkətlər sərmayə qucağıyə fovquladədir. Bir işləri dünyanın hər yanına pul vırırlar, zırt, oturur hesab. Şirkətin adındır. Şirkət Rayan Bazarqanı, Fərtaki Ərəz, TB Holding. Şirkət zırt bədir. TB Holding. Hətmən burada bir baş verin.